Lələş dedi ki, biz təməliyota telefonu verginən pilota harada desən saxlayar. Təyyarə sənin üçün taksidir, avtobus da harada gəldi saxlayasan. Sədaqə, neyin nədir? Qaşımın əyri alınmasına baxırdım, güzgü yadımdan çıxdı. Bundan sonra südü sən gətir. Gecələr özüm gələdim. Şaqqılayacağım səni. Xoşbəyər! Hopşum, heç kəs tərpənməsin. Xalxın evi bu mövsüm tezliklə.